qızlar ayrılır kimdənsə, sonra uzun müddət o insandan çıxa bilmir. Sonra münasibət qurduğu insanlar ya daha betəri olur, ya da sonra münasibət qura bilmir uzun müddət, ya da ilişib qalır, elə ömrü boyu həmin insanı düşünür. Niyə? Eksi niyə onu da bilmir? Çox rahat bir şeydir bu, izahdır. Çünki o vaxtında o yası yaşayıb buraxsaydı, bir il ərzində həmin insan tamamilə duyğusundan, ürəyindən, hər yerindən silərdi. Özünə icazə versəydi, doğrudan da yasını tutmağa, bu münasibətin, ağlamağa, batmağa, tək qalmağa, buraxmağa, bütün o duyğular yaşayıb, həzm edib buraxmağa. Bir il sonra hər şey super olasıydı. Çox insan nə edir? Ayrıldı, partiliyir, qısa müddətli münasibətlər yaşayır, duyğunu bastırmağa çalışır, qoymur özünə yas dönəmini keçsin, alkoqol qəbul edir, sigaret, nə bilim, vape, nə bilim, çoxlu yemək yiyir, ora-bura qaçır, səyahətə çıxır, qaçır, uçur, icazə vermir özünə ki, o duyğunu yaşasın, yaz dönəmindən çıxsın. Axı, yaz dönəmi bir il çəkir. Və bu özünə icazə vermədi, duyğular hamısı işdə qaldı. İnsanlar var ki, ayrılır, 10 ilə uzadır, 10 ildə hələ bu hiss edirsən ki, partnyor yeri doludur, o insanı buraxmayıb. Niyə? Vaxtında indi deyirəm, özünə icazə versəydi ki, batsın bir il ərzində, eybi yoxdur. Duyğulara batsın, tək qalsın, o duyğuları keçirsin, hamısını həzm etsin. Bir il onsuz da tam həzmə icazə verəndə bir ilə tam o insan partnyor yerində boşalır, o insanı da tam buraxırsan. İcazə verməyəndə bu duyğuları keçirəsən, həzm eləyəsən, duyğusal bagaj yaranır. Çünki üstünü sən malalamağa çalışırsan da, qeybətlə, dostlarınla, söhbətlə, tək qalmamaqla, qısa müddətli münasibətlərlə, flörtlərlə, onunla bununla sən buraxa bilmirsən. Uzanır vaxt, yaz dönəmində keçirtmədin, sonra daha bərbad olur hər şey. Sonra sən sonradan üstünü malaladığın duyğuları duyğusal bagaj kimi sonradan işləmək daha çətin. Nəinki vaxtında onu həzm eləmək, özünə icazə vermək.